Tikanyo, qəhrəman yoxsa anti-qəhrəman? Dünya futbolunun ən mübahisəli şəxslərindən biri. O özünü belə təqdim eləyir. Mən faşistəm, amma rasist deyiləm. Tikanyo 1968-ci ildə Romada anadan olub. Futbolu Lazio-nun uşaq məktəbində öyrənib. Roma küçələrində tərbiyələnən Tikanyo öz radikal baxışlarını əsla gizlətməyib. Duce yazılı tatusu indiyə qədər futbolçunun müzakirə obyekti kimi saxlayır. Bu Mussolini-nin ləqəbidir və futbolçu ona heyranlığını həmişə bir üzə verib. Dünya futbolunun ən təzə adlı simalarından olan Tikanyo iki fərqli məqamla daha çox xatırlanır. O əvvəlcə anti-qəhrəmana çevrildi. İtalyan futbolçu Sheffield Wednesday'da olanda 26 sentyabr 1988-ci ildə Londonun Arsenal klubu ilə qarşılaşmada yaşanan konfliktin əsas simasına çevrildi. Oyun epizodunda Patrick Vieira ilə Wima Jong arasında olan mübahisəyə Tikanyo qarışdı. Baş hakim İtalyan futbolçunu meydandan qovdu. Futbolçu hakimin qərarından əsəbləşərək ona öz iradını bildirdi və onu itələdi. EPL rəhbərliyi bütün günahı Tikanyonun üstünə atdı. Bu hərəkət İngiltərədə geniş müzakirə olundu. Times qəzeti onu futboldan qovmaq üçün çağırış elədi. İngiltərə Futbol Federasiyasının qərarı ilə 11 oyunluq diskalifikasiya edildi. Futbolçu 16 dekabr 2000-ci ildə Evertona qarşı oyunda elədiyi hərəkətlə futbol dünyasını silkələdi. Bu dəfə o yaddaşlara qəhrəman kimi hopdu. Heç kimin gözləmədiyi halda Tikanyo bu epizodda topu əli ilə saxlayaraq milyonların sevgisini qazandı. FIFA da futbolçunun bu addımını cavabsız qoymadı. Tikanyo Fair Play mükafatı əldə etdi. Futbolçu haqda İtaliyada da fikirlər eyni deyil. Müxtəlif vaxtlarda qol vurandan sonra faşist salamı verən Tikanyo siyasi görüşünü ortaya qoymaqla özü aktarəyləri haçalandırıb. Millətçi qrupun böyük dəstəyini alan İtalyan, solçu azarkeşlər tərəfindən həmişə fitə basılıb. 2006-cı ildə futbolçu Olimpiya məşəlini daşımalı idi. Onunla birlikdə bu işi görməli olan Totti, Tikanyonun siyasi görüşünə etiraz olaraq bundan imtina eləyir. Bu addım İtaliyada böyük rezonans yaradır. Futbolçu kariyerasını bitirəndən sonra məşqçi kimi fəaliyyətə başlayan Tikanyo ətrafında yenə də böyük ajiotaj yaranır. İngiltərənin işçi klublarından biri sayılan Sunderland'da baş məşqçi təyin olunan Tikanyo azarkeşlərin qəzəbinə tuş gəlir. Klubun ikinci səlahiyyətlisi və digər rəhbər vəzifələrdə çalışanlar bu qərara etiraz olaraq Sunderland'dan istefa verirlər. Amma bu rəhbərliyi fikrindən daşındıra bilmir. Tikanyonun məşqçi kimi uğursuzluğusa onun bu klubdan qovulması ilə nəticələnir.